Ezderim geldi bizim Zanav General'ımız. Şahit oldu. Zanav General'ımız şahit olanda ben artık karar verdim ki bunlar vurulmalıdır. Çünkü Aprel'in kahramanlarından biri Hikmet Mirzeyev idi. Bir de rahmetli Polat Həkimov kalmıştı ordu sırasında. Biləsiniz. Real kahramanı deyirəm mən sizə. Biləsiniz. O cümlədən də xüsusən qardaşlarımızın bir çoxları, adlarını da deyim real hayatı, tanış ve dost olduqlarım. Pəncəli, Mühit, Samid İmanovumuz, Murad Mirzeyevimiz, Raqib Orucovumuz. Bunlar hamısı real hayatı münasibətdə olduğum insanlar olub. Ətrafıma baxdım ki, heç kim yoxdur artıq. Yox idi artıq heç kim. Və mən 2020-ci ilin yay aylarında Cənab Generalın yani deyirəm ki, şəhadət ucaldı. Mən bilirdim. Mən həmin gündə demişdim ki, o insanı öldürdülər. Allah şahid. Yəni, demirlər belədir. Araşdırılsın. Tək ki, mən yalan olub. Tək ki, mən yalan olub. Amma mənim o cür generalım ölməli general deyildi. Bunu sizə tam səmimiyyətimlə deyirəm. Niyə bu gün əminliklə danışıram? Çünki Azər Fredom ailəsində araşdırılmalarda gəlib ortaya çıxanda ki, bəli, Polat Həşimovun adını həmin tərtər hadisələrində Polkovnik Leytinant Pərviz Pirməmmədovdan istəyirlərmiş ki, sən o Polkovnikin adını çək. Ona görə indi əminliklə deyirəm ki, bəli, o da ölməli olan siyahıdaymış demək ki adı. Bax, məsələ budur. Və 2020-ci ilin yay aylarında Bakıda iş tapıb, Bakı ailəmdən, uşağımdan getdim Bakıya. Və həyat Gel. da Allah. Sanki səsim eşitdi. Düzdür, döyüş yaxşı bir şey deyil. Amma bilirsiniz, o kölgədə başa aşağı gəzmək də biz xalqa yaraşmaz. Və beləliklə 2020-ci il, sentyabrın 27-si, 2-ci Qarabağ Böyük Vətən müharibəmiz başladı. Və mən dərhal Polad Həşimovun dövründə də 2 dəfə könüllü yazılmışdım döyüşə. Necə ki, ölkə başçısı Cənab Prezident tarif etmişdi. Ona görə yazılmışdım könüllü. Və mən dərhal zəng etdim. Çünki ayın 27-si artıq 1-ci Ordu Korpus istiqamətindən, yəni Naftalan, Goranboy, Tərtər, Ağdam istiqamətlərini demək olar, tanıdığım kəşfiyyatçılar yox idi hətta. Yaxud da yaralı adamız. Mən artıq hiss eləyirdim ki, yenə də böyük oyunlar gedir, yenə də bu insanlarımız qırılır, itkilərimiz var. Və mən 2 fakt qoymuşam ortaya. Niyə? Türk tərbiyəsini almış, Türk təhsilini almış qəhrəmanlar, ölkə başı tərəfindən mükafatlandırılan qəhrəmanların bugün 90% həyatda yoxdur. Sual. Yəni bu qədər təsadüf olar mı? Bu bir. İkinci sualım isə faktım. Bilirsiniz ki, həm Rusiya, həm Türkiyə dövlətləri arasında bizim kontraktımız var ki, hər il 5 mi, 10 mu şəxsi heyətimiz seçilir, gedir o dövlətlərin də akademiyanı oxuyur. Yəni hərbi akademiyanı orada keçir gəlir. Nə var ki onu bilməyə? Məsələn, 10 il Türkiyə ilə kontrakt var, hər il 5 nəfərdən ibarətlə 50 nəfər eləyir demək ki. Düzdür mü? Məsələn, Rusla 6 nəfərdə, 60 nəfərdə bu eləyir. Baxaq statistikaya. O 50 nəfərin neçəsi bugün real xidmətdədir? Hansı vəzifələrdədir? Və baxaq 60 nəfər Rusun təhsilini almışlara. Neçəsi hərbi xidmətdədir? Neçəsi hansı vəzifədədir? Bu da mənim faktlarımdır. Bunu elə belə dilə gətirmirəm mən.